Doğru Haber Azerbaycan kanalının məlumatına görə Nazirlər Kabineti Azerbaycanda ümumi karantin rejiminin uzadılması barədə qərar imzalayıb. Qərarda deyilir, koronavirus infeksiyasının ölkə ərazisində yayılmasının, onun törədə biləcəyi fəsadlarının qarşısının alınması məqsədilə Azerbaycan Respublikası ərazisində ümumi karantin rejiminin müddəti 2021-ci il 1 iyun saat 06:00-dək uzadılsın. Qeyd edək ki, bu qərar operativ qərargahın bugün keçirilən briefingində qüvvəyə minib.